2022-2026-cı illərdə sosial-iqtisadi inkişaf strategiyasında öz əksini tapan məsələlərdən biri də məktəblərdə adam başına maliyyələşmə məsələsidir. Artıq yeni tədris ilindən bəzi məktəblərdə söz gedən layihə tətbiq olunacaq. Yəni, məktəbə ümumi bir vəsait ayrılırdısa, artıq hər bir şagird üçün ayrıca məbləğ nəzərdə tutulacaq. Bir mənalı şəkildə məktəbdə şagird sayının çoxluğu müəllimlərin də, direktorun, direktor müavininin, digər inzibati heyətin də əməklərinə öz təsirini göstərəcəkdir. İndiyənə qədər vəsait birbaşa məktəblərə ayrılırdı, indi isə şagirdlərə ayrılacaq. Yenə də deyirəm, dövlət büdcəsindən 4.4 milyard manat təhsilə vəsait ayrılır. Biz bunu şagirdlər arasında 1.6 milyon şagird arasında böləcəyik və bu deməkdir ki, dövlət şagird üçün pul ayırır və artıq həmin məktəblər maraqlı olacaqlar ki, həmin uşaqlar öz məktəblərinə cəlb edilsinlər və yekun nəticədə onlar əmək qala bilsinlər. Əgər hər hansı bir məktəbdə şagird sayı ümumi nəzərdə tutulmuş rəqəmdən aşağı olacaqsa, bu həmin məktəblərin bağlanması deməkdir. Ekspertin sözlərinə görə, yəni məktəbdəki şagird sayı müəllimlərin də maaşına təsir edəcək. Necə deyərlər, şagird sayı müəllimin maaşı ilə düz mütənasib olacaq. Bu yenilik dünyanın bir çox ölkəsində artıq tətbiq edilir. Ancaq bu sistemə keçid üçün əvvəlcədən bəzi proseslər yerinə yetirilməlidir. İlk növbədə məktəblər publik hüquqi şəxsiyyətə keçməlidirlər. Bu məsələnin bir tərəfi. Və publik hüquqi şəxsiyyətə keçənə qədər də məktəblərin belə deyə təhsil alanların sayına görə maliyyələşmə sisteminə keçid üçün rentabil olmalıdır. Yəni, şagird sayı ən azı 500-dən yuxarı olmalıdır. 500-dən aşağı olan məktəblərin daha böyük məktəblərə birləşdirilməsi prosesi baş verməlidir. Ekspert məktəblərin birləşdirilməsi zamanı şagirdlərin rahat gedib gəlməsi üçün avtobusların təşkilini də vacib hesab edir. Təhsil İnstitutunun məlumatına görə, bu yenilik qarşıdakı tədris ilindən bir neçə məktəbdə baş tutacaq və 2026-cı ilin sonuna dək 100 məktəbdə tətbiq ediləcək. Pilot layihə olaraq nəzərdə tutulan adam başına maliyyələşmənin gələcəkdə bütün məktəbləri əhatə etməsi nəzərdə tutulur.